Yani Çin'de onunla mübadele yapamayacak. Düşünmürem bu böyle olabilir. Ama Çin'de onunla mübadele yaparan komandalara. Yani bak Hazer Lenkaran kimi komanda. Badalak vurabilir çimpiyon dersin. Kırmızı. Kırmızı bir başa yoksa ikinci sarıydı bu. İkinci sarı verege o kırmızı sarı. Demeydi. Bəli, bəli. Bak böyle biz Revan hakkında danışırdık. Ve budur. Elşen meydandan çıkarılır. Elşen Rızazade. Sarı verege. Qaydan pozmuşdu, hakim əlbət ki bunu qəbul etmədi, qaydanmışdı incədə qarşı qaydan pozmuşdu. Birinci hissədə və ikinci hissənin lap əvvəli əli ilə bilərəkdən oynamaqısı üçün qırmızı vərəqə.